أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا بالقاسم مصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين الله إن شاء الله بمبارك جنو إمام سينين دوم جنو همو مبارك لسين الله إمام سينين İnşallah dünyada ziyarətini hər bir kəsə qismət eləsin. Onu ziyarətində olanlara da təkrar o ağanın ziyarətini nasib eləsin. Aynı zamanda İmam Hüseynin şəfaətini qiyamətdə hər birimizə qismət eləsin inşallah. Bu gün bildiyimiz kimi Hazret İmam Hüseynə (ə.s.)-nin doğum günüdür. İmam Hüseyn (ə.s.) haqqında Quran-ı Ərəbə gəlmish və Ali Əbə Yəni peyğəmbərin haqqında Quran ayəsini nazil olub və o ayədə təfsirə görə beş kimsənin haqqında həmin ayə Allah təala həmin ayəni nazil etdi və onların məsum olduğunu bildirdi. Təbii ki hər kəsi təbrik edəndən sonra bunu bilməyimiz lazımdır ki, İmam Hüseynin eləcə də digər imamların və peyğəmbərin doğum günü biz qutluyanda bu məclisi keçirəndə, təşkil edəndə əsas hədəf şundan ibarət idi ki, biz bu məclisləri keçirəndə məclis sahibinin şəxsiyyətini tanıyaq. Çünki əgər biz bir insanın tanımasaq, onun yolunu tanıya bilmərik. Əgər bir insanın şəxsiyyətini tanımasaq, onun addığı addımın düz yə ya yanlış olduğunu bilə bilmərik biz. Gərək biz şəxsiyyəti tanıyaq, görək bu nasıl bir şəxsdir. Onu tanıyandan sonra onun addım attığı addım biz yanlış və ya doğru olduğunu bilə bilərik. O yuzdandan da bizim üçün təbii ki İmam Hüseynin şəxsiyyəti məlumdur, amma bilmənlər üçün gərək biz də öyrənək İmamların kim olduğunu dəqiqliyi ilə öyrənə və öyrəndəndən sonra bilməyən şəxslərə tanıtaraq. Mən bu gün Həm bayram gündür bizim üçün, çünki İmam Hüseynin, İmamların hər birinin dünyaya gəlməsi bizim üçün bir nimətdir. Nimət də Allah tər tərəfindən verilən nimətlər təbii ki, bizim üçün bir bayramdır. Yəni Allah İmamları bizim üçün yollamasa, peyğəmbərdən sonra bizim yolumuz çox zor olardı. Düz yolu getmək zor olardı. O izlən də bizim üçün böyük nimətdir İmamların hər birinin dünyaya gəlişi. Amma bayram olduğu üçün İmam Hüseynin doğum günü olduğu üçün mən istəmirəm qəm-qüssə haqqında danışaq, Kərbəla haqqında danışaq. Çünki bu gün dediyim kimi bayram günü hesab olur. Və bir çoxumuz dinləmişik, eşitmişik İmam Hüseynin Kərbəla haqqında olan qəhrəmanlığını, şücaətini, ikhlasını təbii ki. Mən istəyirəm İmam Hüseynin Kərbəladan öncə olan fəzilət haqqını konuşam. Çünki bir çox kitablar İmam Hüseynin Kərbaladan sonrakı və Kərbaladakı hadisəsi haqqında yazılıb bir çox kitablar. Amma İmam Hüseynin Kərbaladan öncə yazılan, Kərbaladan daha doğrusu öncə etdiyi şüjatlər, Kərbaladan öncəki fəzilətini İmam Hüseynin əgər biz baxsaq çox az alim yazıbdı. O izlən də mənim bu günkü söhbətim istəyirəm elə İmam Hüseynin fəziləti haqqında və eyni zamanda İmam Hüseynin özəlliklər haqqındakı Kərbəladan Kərbəliyə aid deyil. O haqqda istəyirəm danışım. Acəlbiz baxsaq İmam Hüseynin uşaqlığına, çuçuqluq dövrünə mən bir dənə hədisdən iqtifa etmək istəyirəm bu uşaqla aid olan İmam Hüseynin dövründə onun üstünlüyünü, fəzilətini. Bir gün Übey ibn Kəb adlı bir səhabə olur. Übey ibn Kəb məşhur səhabədir. Bu səhabə peyğəmbərlə bir yerdə oturarmış. O zaman Qapı açılır. Qapaçılanda İmam Hüseynin 6-7 yaşı olardı. Yəni uzağı 7 yaşı olardı. Qapaçılanda İmam Hüseyn daxil olur həmin yerə. Peyğəmbər ayağa durur və bu cümlələri buyurur. "Xoş gəldin ey asmanların, ey göylərin və yerin fəzillətli şahsı, ey göylərin və yerin zənnəti, xoş gəldin." Yəni Peyğəmbər kimi yüce məqamlı şəxsiyyət 5, 6, 7 yaşında, "Çocuqsun" bu cümləni deməsi təbii ki, səhabə olan Übeybini Çəbi təəccübə gətirir. Buyurur ki, "Übeybini Çəb, ey Allah Rəsulu, səndən başqa bu yerin və asmanın, göylərin zinəti və fəzilətli şəxsi də varmı ki, sən bu çocuğa desən ki, "Xoş ki, öz ayağına duraraq" desən bunu?" Təəccüb edir Übeybini Çəb. Peyğəmbər öz sürəbəyə deyər: "O bey, yemin edirəm ki, asman alamında, mələklər alamında Hüseyni yerdəkilərdən daha iyi tanıyırlar və Hüseynin alayhis salamın məqamı asmanda mələklərin arasında daha yücə tanıtdırılıb. Yəni mələklər Hüseyni yerdəki yerəhaləsindən daha qat-qat çox tanıyır." Yani Peyğəmbər bu da Übeyyə deməyisə, sən bilməsən Hüseyn kimdir. Hüseynin kimliyi sənin üçün və çox insanlar üçün bəlli deyil. Yəni Hüseyn Əleyhissəlamın maqamı o qədər yüksədir ki, mələklər alamında onu yerdən daha iyi tanıyırlar. Və davamında bir hədis buyurur. Albatta peyğəmbərin bu hadisi genişdir. Mən bir hissəsini deyirəm. Buyurur: "Ey Übeyy, and olsun Allaha ki, yəni bu məzmunda bir hədis buyurur. Mənim Hüseynim izzət, iftihar və şərəfli bir imamdır. Və Hüseynin adı mələklər alamında, Allahın arşında Hüseynü's-Sün belə yazılıbdı. Allah arşında, Allah qatında Hüseyn haqqında belə bir cümlə yazılıbdı. O cümlə nədir? İnnel Hüseyn misbahul huda və safinatun necah. Yəni həqiqatan Hüseyn Hidayət çırağıdır, hidayət işığıdır və necat gəmisidir. İndi bunun anlamınadır. Yəni əgər insan bir qaranlıqda axşam işıq olmadan yol getmək istəsə, araba kullanmaqsa, arabanın işıqları yanmasa, yol da işıqlı olmasa və ya, ya yürüyərək gedən insan zülmət bir yerdə hədəfinə vara bilərmi? Yox. Bir yerdə də ki, bir yeri tanımır, hər yerdə qaranlıqdır. İnsan qaranlıqda yol gedə bilməz də. Hər yer zülmətdir. Gərək bir işıq ola, bir görəsən ayağın basdığın yeri görəsən. Nə əsasıdır? Peyğəmbər buyurur: Hüseyn əleyhissalam hidayətə varmaq üçün, kim hidayətə varmaq istəyirsə, onun üçün bir işıqdır, çıraqdır. Və kim nicat tapmaq istəyir cahiliyyətdən, zulməndən, İmam Hüseyn onun üçün bir nicat gəmisidir. Bu gəmiyə minsə qərq olmaqdan nicat tapar. İndi biz Nadan İmam Hüseyni tanımalıyıq. Tanısaq nə olar? 2 hədəf üçün. Əgər biz İmam Hüseyni tanısaq, onun şəxsiyyətini tanıyırıq, onun kimliyini tanıyırıq və kimliyini tanıyanda İmamımızı tanımış oluruq. Birinci budur. Yəni bizdən sonra İmam Hüseyn kimdir? Biz İmam Hüseynin kimliyini insanlara çatdıra bilərik. Nasıl bir, bir imam olduğunu cəmata çatdıra bilərik. İkinci hədəf də budur ki, biz İmam Hüseyni tanımaq halısında Allahı tanıyırıq. Yəni İmam Hüseynin köməyi ilə, vasitəsi ilə Allahın həqiqətən İmam Hüseyn əleyhissəlam sorur ki: "Ey İmam, Allahı tanımaq, Allahın mənifətinə çatmağın işarəti nədir, nişanası nədir? Yəni əgər bir insan Allahı tanısa, onda hansı nişanı olmalıdır?" İmam Hüseyn buyurur ki: "Allahı tanımağın ən gözəl, ən doğru Alamətin nişanəsi budur ki, insan öz zamanında yaşayan imamını tanısın. Yəni əgər insan zamanının imamını tanımasa, Hazət Əli'dən başlayaq. Hazət Əlinin zamanda kim İmam Əliyi imam kimi qəbul etdi, tanıdı, bu adam Allahı tanımış olur. Nədən? Səbəb nədir? Yəni Allahla imamın nə əlaqəsi var, bir-birinə rabitəsi var? Nə bağlılığı var? Çünki Peyğəmbər nasıl ki Allah göndərib. Peyğəmbər də kəndindən sonra imam təyin edibdi. Buların Allah'a doğru mənifəti kamil və nuksansızdır. Yəni mən bir insan Allahı tanıtmaq istəsəm yanlış kəlmələr çıxarda bilərəm. Allah haqqında çünki Allahla mənim aramda olan bağ nə də sizin hər birimizin peyğəmbər və imamın arasında olan bağ kimi ola bilməz. Yəni onların mənifəti o qədər yüzdür ki Allah haqqında. Allahı o qədər dəqiq tanıyırlar ki, Həzrat Əli buyurur, sual verirlər Həzrat Əliyə. "Allahi görüb sənmi ey Əli?" buyurur. "Görmədiyim Allaha ibadat etmərəm." Bunu anlam budur ki, Həzrat Əli Allahı layiq olduğu kimi tanımışdı. Nasıl cərəyidi o tarzda Allahı tanımışdı. O yuzdən də İmamı tanımaq əslində bizə yardım olur ki, biz Allahı əslində lazım oldu o qədər tanıyaq. Biz yaldı etsatdıq söhbətimizə. Yəni biz İmam Hüseynin bayaq dedim ki, Kərbəladan öncəki bəzi fəzilətlərini istəyirəm deyəm ki, İmamda olan fəzilətlər. Kərbəlada zətən bütün fəzilətləri aşkar oldu İmamın. Hər bir üstünlükləri görsəndə insanlar gördü. Amma ümumiyyətlə İmamın, İmam Hüseynin özünə məxsus olan fəzilətləri haqqında istəyirəm danışım. Birinci fəziləti İmamın Birinci dəyəri insanlardan fərqli edən cəhəti budur ki, imamın onun ihlasıdır. İhlas edən yani insan işini sırf Allah xatir yerinə yetirə. Heç bir dünya bəkləntisi gözləmədən insan işlərini sırf Allah xatir yerinə yerinə gətirə. Yəni Allah xatir sırf Allaha görə iş görməyə deyilir ihlas. Yəni ihlasın bir faydası insana şudur ki, insan İhlasla bir iş yerinə gətərərkən ona sağ ol desələr də, onu qınasalar da, ona kötü baxsalar da, onu alqışlar alqışlasalar da insana təsir etməz. İnsan halı nə iyləşər, nə kötüləşər. Yəni insanı alqışlayan zaman xayrına görə ona sağ ol desən də o normal olduğu halında qalar. Ən kiçik faydası budur. Biz baxsaq İmam Hüseynin Şərbalada başı kəsilənə yaxın zamana ki yerə yıxdılar və başın kəsmə hiss edirlər, buyurdu: "İlahi, rızam bi qəzal". Yəni nə deməkdir bu? İlahi, sənin qəza və qədərinə mən razıyam. Yəni başıma bu gələnlər ki var, indi bunu imam nədən dedi? Bunu başıma gələnlər üçün mən razıyam. Bunu nədən dedi? Çünki hədəfi ixtlas idi imamın. Baxmayaraq ki, o qədər cavanlar, gənclər qatlı etdirdi İmamın Əhləbeytin tərəfindən 6 aylıq Əli Asxar qatlə yetirildi. Bunlara mən deməkdə məqsəd budur ki, bu qədər Allah yolunda fəciə görən bir şəxs yenə də deyir ki, mən razıyam. Çünki ixtlas idi hədəfi İmamın. Və biz baxsaq hadislərin birində diqqətan əgər hadisə baxsaq buyurur ki, hadisdə İmam insanın Xilas olma yolu, insanın nicat tapma yolu onun ihlasındadır. Əgər insan ihlasla iş yapmasa, şeytan da məlumdur ki, 6000 insana elə əməlində sörün var imişdi. 6000 insanadan sonra bir də nə adama səcdə etdiyəndə içərisinin problemi, içərində olan mənəvi problem ortaya çıxdı və isyan etdi Allah qarşısında. 2-ci İmam Hüseynin özünə xas olan xüsusiyyəti onun bəndə olmasıdır. Həqiqi bəndə olmaq. Yəni bəndə olmaq o qədər əhəmiyyətli və önəmlidir ki, Allah Nəhl surəsində buyurur ki: "Və laqad ba'asna fi kulli ummetin rasulan an i'budu'llah və citanibu təğut." Yəni Allah buyurur ki, həmin ayədə Nəhl surəsinin 36-cı ayəsində buyurur: "Biz, yəni Allah, hər bir ümmət çərçivəsində bir peyğəmbər seçdik bir peyğəmbər seçib göndərilən insanlara tərəf. Hədəf nə idi peyğəmbərləri səsməkdə? 2 dənə şey. 1. Allaha ibadət etmələri və insanları ibadətə dəvət etsinlər. Kəndələri abid olsunlar, qul olsunlar Allahın qarşısında və insanları dəvət etsinlər bu qulluğa, Allahın əbdolmağı. Bu 1. 2-ci hədəfnədir zalim qarşısında baş eğməsinlər. Yəni İbadət və Allah'a bəndə olmaq o qədər əhəmiyyətlidir ki, Allah buyurur peyğəmbərləri göndərmə səbəbi peyğəmbərləri göndərməkdə mənim amacım bu ki, əbdulsunlar Allah'a, bəndə olsunlar. Biz baxsaq Quranda bu barədə çox ayələr var. Bir də budur ki, Allah buyurur mən insanları və cinni yalnız mənə ibadat etsin deyə yaratdım. Və məa xalaktul cin val ins illə liəbudun. Və biz baxsaq Hər gün qıllığımız namazın təşəhhüdündə biz nə deyirik? Vəcəhətu an-Nə Muhammədən abduhu və rasuluhu. Yəni birinci deyirik şahadat verirəm peyğəmbər kimdir? Rəsuldan öncə deyirik onun quludur. Yəni Allah'a qul olmaq, Allah'a bəndə olmaq ən yüce məqamdır Allah dərcahında. Yəni rəsuldan öncə gətirib bu cümləni. Yəni peyğam şahadat verirəm ki peyğəmbər Muhamməd ə səlavət çevirə inşallah. Allahuəkmə. Və Əli Məhəmməd. Allahın quludur, bəndəsi və sonra də rəsuludur. Yəni Allahın bəndəsi qalmasını Allah burada rəsul sözündən öncə gətirir. Çünki o nəmlidir. Gərək qul ola ki, peyğəmbər qul olandan sonra rəsul ola. Allah heç bir peyğəmbəri bəndə olmadan peyğəmbər seçmədi. Birinci bəndə oldu o, sonra peyğəmbər seçildi. 3-cü İmam Hüseynin ən önəmli xarakterlərindən üçüncüsü onun səxavatıdır, əl açıqlığı. Biz baxsaq, İslam uğrunda, haqq uğrunda bəzi insanlar öz malından keçirlər. Dünya malından bir qismini verirlər İslam uğrunda. Bəzi insanlar var özünün həyasını xərcləyirlər. Bir həyəm getsin amma İslam getməsin, eyni yoxdur bəzən səndər var badanın bir üzvünü verirlər İslam yolunda. Məsələn biri gedir cihadda, əli qolu kəsilir, misal üçün əlsiz qalır, ayaqsız qalır. Amma İmam Hüseyn vücudunu verməkdən başqa bütün varlığını verdi. Aynı zamanda ətrafında olan yaxınlarını. Məsələn adam var ki, ölməyə hazırdır İslam yolunda, amma deyir: "Mənim ailəm, mənim uşaqlarım sağ qalsın, ac qalmasınlar, saibsiz qalmasınlar. Özüm gedərəm, sorun deyil." İmam Hüseyn özü yox, təkcə özü yox. Həm alası da Allah imtahanı qarşısında dayandı və səxavatını göstərdi. Yəni Allahın qarşısında nəinki dünyasını, hər bir şeyini verdi İmam Hüseyn (ə.s.). Ona görə də İmam Hüseynin bu cəhəti çox önəmlidir ki, İmam Hüseyn özü buyurur ki, mən çəndimi, aləmi fəda edirəm ki, cəddim, babam Dadam peyğəmbərin dini qorunub, saxlansın və insanlara çatсын. İmam Hüseyn kəndini fəda etdi. Məqsəd, hədəfi nə idi? İnsanlar cahliliyyətdən, cəhldən, şeytan yolundan xilas olsunlar, cəlsinlər Allahın yoluna və həqiqi elmə varsınlar. 4-cü İmam Hüseynin 4-cü üstünlüyü, 4-cü xarakteri başqalarından fərqləndirən Budur ki, insanların hidayət olması üçün çox çaba sərf etdi İmam Hüseyn (ə.s.). İnsanların hidayət olması üçün əlindən gələndən bəcədə fazlasını yaptı. Biz baxsaq, əgər Kərbəlada İmam Hüseyn axırdakı su istəyir Əli Əsxer üçün alimlər buyurur ki, suyu İmam Hüseyn (ə.s.) sırf Əli Əsxer üçün istəmədi ki, su içsin, uşağın ağzının o quruluğu su dolu aradan keçsin. Yox qarşı tərəfə yazığı gəldi. Qarşı tərəfin qiyamətdəki düzülməz vəziyyətinə, qarşı tərəfin qiyamətəki əzabının göz qabağına gətirdi onlara yazığı gəldi. Dedi onlar yəni heç olmasa suyu versinlər, əzabları biraz azalsın. Yəni yenə onların hətta İmam Hüseyn alimlərin bəziləri də ki, suyu buna görə istədi ki, bəlkə kimsə su verə və hidayət ola, haqq yoluna gəlsə təsəvvür eldilər. Amma bunu yapmadılar. İmam Hüseyn ailəsi ilə birlikdə insanların hidayət üçün bu zulmləri dözdü və insanları elmlə, insanları mantiqla dəvət etdi. Allah Quranda buyurur ki: Ey peyğəmbər, insanları elmlə, mantiqla və xoş davranışla, gözəl davranışla İslam'a davət et. Və biz baxsaq İmam Hüseyn (ə.s.) bunu yapdı. Yəni ömrünün uşaqlıqdan ta axıra qədər şahadətə qədər İmam Hüseyn bu mənitlə addımladı. Və biz baxsaq savaşların birində İmamların həbs yeri idi. Yəni insanları haqqa dəvət etmək istəyirdi. İmam (ə.s.) E, Səfîn qarşı tərəf munafiqdi, kafirdi. Bəzilərinin içində küfr də var idi. Munafiqlər daha çox idi. Həcətə Ali dayanıb Bir nəfər soru həzrat Əli. Macar sən qorxdunmu? Sanki Allahın aslanısan. Sən qorxusanmı hücum etməyə? Nədən dayandın? Həzrat Əli bir dənə cümlə buyurur. Buyurur: "Mənim dayanma səbəbim, hücum etməmə səbəbim təbii ki, məni tanıyırsınız. Mən canslıqda belə, qorxu. mən qorxuna olduğunu bilmirəm. Canslıqdan indiyənə qədər mən bilmirəm qorxuna deməkdir. O da olsun Allah yolunda. Həzrat Əli qorxmadı. Buyurun, mənim dayanma səbəbim, əsas səbəbim bu ki, yəni hücum etmirəm. Nədən hücum etmirəm? Budur ki, ümidim var, bəlkə kimsə onların içindən tövbə edə, haq yolacala. Haq yola bəlkə gəldi deyə mən bəkləyirəm ki, kimsə mənə tərəf gəlsin və tövbə etsin Allah dərgahında, haq yola gəlsin. Səbəbi budur. Ola görə İmam Hüseyn də eyni bu fəciə məsələsində, e, Kərbəlanın fəciəvi Kərbəla mövzusunda da aynı işi yaptı. Moize etti. Birkaç defa üzbe üz görüştü bazı serçerdelerden. Görüştü ki belki bunlar hak yola gelsinler. İmam Hüseyin Aleyhisselam kardeşi İmam Hüseyin'in imametinden sonra 10 seneden biraz az çok, 11 seneye yakın Medine'de kaldı. O Medine'de kaldığı devirde tabi ki talebeler oldu. Birkaç tane talebeler oldu. Bir, e, birkaç tane E, kitablar yaz, yazdılar onun dövründə. Yəni yazı yazdılar. İndi kitab formasında olmasa yazı yazdılar, hadis topladılar. Amma bən Ümeyyə Allahu ləra lanət eləsin yalnız İmam Hüseyni qatl etməklə kifayətlənmədilər. İmamın yazdığı və tələbələrin yazdığı hadislər də mövcuddurlar. Biz baxsaq bu dəqiqə bir cilt kitabdan fazla İmamın hadisləri yoxdur. Yəni İmam Hüseynin uşaqlıqdan ta Kərbəliyə qədər nə qədər hadis yazmışdı, çoxsunu aradan qaldı, mahv etdilər, yandırdılar, yıxdılar. Amma eyni zamanda o bir cilt kitabda İmam Hüseynindən az olan az naql olan bizim bizə çatan az hadislərə baxsaq, biz bunu sübut edə bilərik ki, İmam Hüseyn (aleyhissalam) insanların hidayəti üçün çox çaba sərf edir. Yəni İslamda savaş ən son nöqtədə. Elə cihad elə birinci nöqtədədir ki. Cihad və savaş İslamda sonuncu nöqtədədir ən üstün cihad-ı islam uşundan ibarət ki, insanları Allah buyurur, takva vasitəsilə, insanları mantiq vasitəsilə, elm vasitəsilə, gözəl davranış vasitəsilə insanları hidayət olunmasına vasil olaq. Və sonuncu 5-ci İmam Hüseynin əsas xarakterlərindən biri budur ki, İmam Hüseynin mənəvi baxımından İmam Hüseyn Allahla arasında olan irfani, Allah'a yaxın olan Məqam-ı cəhətdən eləcə də dua baxımından özünü çox göstərib həyatında. Əgər biz baxsaq, mən başqa şey deməsəm, bir dənə Ərafa duasına baxsaq, İmam Hüseynin nə qədər Allah'a yaxın bir insan olduğunu, nə qədər Allahla sıx bağı olduğunu biz fərqində olaraq. Ərafa duasından bir hissəsini mən deyirəm. Buyurur İmam Hüseynə (s.a.) İlahi, ey Allah! Sənin varlığını sübut etmək üçün Həç bir şeyə ehtiyac yoxdur. Zaten çor olan insan gərək səni görməyə. İnsan çor ola ki bu gün biz baxırıq, deyirlər Allah yoxdur. İmam Hüseyn buyurur ki, insan gərək çor ola ki deyə Allah yoxdur. Ya yəni, nəyə baxsaq, Allahın varlığını insan ola bilər. Gecənin gündüz olmasına, fasillərin dəyişdirilməsində, yağmurun yağması hər bir şeyə baxsaq, Allahın varlığını insan sadə şeylərlə subut edə bilər. O baxımdan da bizim İmam Hüseynin qarşısında və gələcəkdə İmam Zaman ağanın qarşısında əsas görəbimiz bundan ibarət ki, biz kəndimiz kəndi içimizdə Allahın varlığını, tövhidi dərk edək, qəbul edək və ikinci görəbimiz budur ki, biz zamanımızın imamını unutmayaq. Yəni biz təsəvvür edin, zamanımızda bizim peyğəmbərin nəslindən İmam Mehdi aləysselam adlı bir şəxs sağdı yaşamaqdadır, bizi görür, eşidir. Biz onu görməsək də, bizim görənmiz budur ki, biz tövhid olaraq Allahı isbat edək, kəndi içərimizdə günü-gündən Allahın varlığı haqqında daha çox düşünək, İslamı daha yaxından tanıyaq və İmam zamanı inşallah haqqında düşünək. İmam Hüseynin mən sonuncu, mən bir dəyənə qalmasın deymiş inşallah və azanın vaxtıdır. İmam Hüseyn öz hədəfi haqqında, Kərbəla hədəfi haqqında çox cümlələr buyurur. Amma o cümlələrdən biri bundan ibarətdir ki, buyurur: Ey cemaət, ey Bəsrə cəməati, məktub yazır. O məktubun bir hissəsini mən oxuyuram. Buyurur: Ey Bəsrə cəməati, bilin və yəqin edin ki, mənim Kərbəla hərəkətindən əsas hədəfim bu ki, şundan ibarətdir ki, cəddin peyğəmbərin sünnəsi yolu mahvolub aradan gedib qalmayibdi. Onun yerine də bidətlər gəlib. Yəni İslamdan peyğəmbərin gətirdiyi İslamın yerini nə tutdu? Bidət. Dində olmayan şeylər. Bizim də bu cümləyə əsasən görənmiz şundan ibarət ki, birinci özümüz, kəndimiz İslamın nə olduğunu tanıyaq. İslamə daxil olmuş bidətləri kənara ataq. Özümüz, kəndimiz aməl edərək insanları buna təntiqləyərək sinə vurmaqla namazdan uzaqlaşan, oruz tutmayan insan İmam Hüseynə aşiq ola bilməz də. İmam Hüseyn yalnız oruç qalsın, namaz qalsın, din qalsın deyə hər bir şeyini fəda etdi, canını, ailəsini, varlığını başı kəsildi. Biz İmam Hüseynə sinə vuraraq namaz qılmasaq, oruz tutmasaq Aslında anlamsız yerə sinə vurmuş olaraq. O izlənə görənmiz bu ki biz imamımızı inşallah tanıyaq və eyni zamanda imamın ömrünü sərf etdi bu yol üçün, fəda etdi bu yol üçün, bu yolu özümüz də cədədək və başqalarına tanıtaraq. Allah inşallah bu məclisi hər birinizdən qəbul eləsin. Allah imam zaman oğlan qəlbini bizdən razı eləsin. Allah müctəhidləri, alimləri Ayatullah Khamenei'nin ömrünə bərəkət versin inşallah. Allah cərdə qalan müstəyidlərin inşallah ömrünə bərəkət versin. Allah ölənlərimizin ruhunu şad eləsin. İnşallah kiminlə qəlbində duası var, Allahu duanı bu günə xatir qəbul eləsin. Assalamu aleykum və rahmatullah və bərəkətu.